Bakı şəhəri, Yasamal rayonu, Keçmiş Sovetlik kimi tanınan ərazidə yerləşən mərkəzi parkın tikinti layihəsinin ikinci mərhələsinin tikintisi və park ətrafı küçələrin bir hissəsinin yenidən qurulması ilə əlaqədar olaraq, 10 may tarixindən etibarən Mezağəliyev küçəsinin Nərman Nərmanov prospekti ilə İsmail Rəqut Qaşınlı küçəsi arasında olan hissəsində hərəkət məhdudlaşdırılacaq. Ölkə TV xəbər verir ki, bu barədə Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyinin xəbər verir. Məlumata görə, məhdudlaşma təmir-bərpa işləri bitənədək qüvvədə olacaq. Sürücülərdən aparılan işləri anlayışla yanaşmaları, sözü gedən ərazidə diqqətli olmaları, yol hərəkəti qaydalarına və yol nişanlarının tələblərinə riayət etmələri xahiş olunur. Səbail rayon icra hakimiyyəti başçısının birinci müavini Xalidə Bayramova vəzifəsindən azad olunub. Bu barədə Səbail rayon icra hakimiyyətinin başçısı Vüqar Zeynalov əmr imzalayıb. O bu gün vəzifəsindən azad olunub. Səbail rayon icra hakimiyyətindən məlumat olaraq azad təsdiq edildi.